Show biznesin ən cəsarətli addımlarına malik olduğu kimi, ən səsküylü və ən təəccüblü qalmaqallar da məhz divamız Aygün Kazımovanın adı ilə bağlıdır. İllərdir heç bir atmacaya və haqsız danışanlara göz yumayıb cavab verən və onları elə onlardaca reklam edən xalq artistimizlə qalmaqalı olanlar və qalmaqal etməyə hazırlaşanlar. Diqqət onlara! Aygün qalmaqallara stop deyir. Qalmaqallara son verdik. Elədiyi layihələrlə yanaşı bütün enerjisini və vaxtını qalmaqallara sərf edən Aygün Kazımova onunla əvvəl barışıb, sonra isə bu barışıq addımını yalnız gündəm xətrinə atanlara onlardan fərqli olaraq çox səmimi bir çağırış etdi. Gəlin bu belə mehribancılıq, dostluq, sülh kontraktını pozmayaq. Ona görə ki, mənə güc çox lazım olur. İstəyirəm ki, bu lazım olan gücümü lazım olan zaman yerdə düzgün istifadə edim. Hərcləməyim özümü qalmaqallara, söz-söhbətlərə və s. və s. Ona da güc gedir də, ona da enerji gedir. Mən çalışıram elə şeylərə güc sərf edeyim ki, mən qoruyuram biraz da öz enerjimi də, öz gücümü də. Bu haqsızlıq olanda təbii ki, mən həmçəki kimi öz sözümü söyləyəcəm. Onda mən Aygün olmaram. Özdə hansı Aygün, onların Aygünü olmaram. Bir söz yetər yerdən göyə kimi, qanat çalıb uçam. Bir söz yetər körpə çocuk kimi, qucağına qaçam. Gündəmə əsl sənətlə gəlmək istəyənlər, bu sözlər sizədir. Aygün Kazımova Azərbaycan şov biznesində bütün qalmaqallara son verir. Tamaşaçılar axı deyir ki, biz sənət istəyirik. Bir çox müğənnilər də deyir ki, biz bunu istəyirik. Gündəmə də biz gəlmək istəyirik sənət. Belədirsə, bax, qalmaqallara son verir. Və başlayırıq yaradılığa. Qoy görək, nətər olacaq onda bu vəziyyət? Onda görək, doğrudan da mı bacaracaqlar mı bəzi müğənnilər qalmaqalsız gündəmdə qalmağa? Aygün xanım, birdən qalmaqalsız gündəmə gələ bilməyib. Oxuduqları mahnıları, çəkdirdikləri kliplərin PR-ını yalnız qalmaqal yolu ilə işıqlandırmaq istəsələr necə? Yəni ki, bu boyda şeydən sonra ki, mən deyirəm, mehribancılıq olsun, hər şey yaxşı olsun. Bundan sonra da kimsə də çıxıb bir əgər söz söyləyəcəksə, deməli, məndən avtomatik keçirilir, babalı o insanın boyunda. Mən deyirəm, hər şey yaxşı olsun. Yəni onlar deyirlərsə, hər şey pis olsun. Gəlin, onu deyək, görək, kim daha pis eləyə bilər, onlar yoxsa mən. Yaxşılıq arz edək ki, yaxşılıq məndə qarşıdır. Kimin daha güclü müharibə edə biləcəyini deyə bilmərik. Gözləyək görə, Aygün Kazımovan bu çağırışından sonra onlar yenidən mehribanlaşaraq, duetlər oxuyub düşmən gözü çıxardacaq. Yoxsa, biri-birilərinə atdıqları atmacalarla onların gündəmini zəbt edəcəklər. Necə deyərlər, biraz səbr edin, hər şeyi onlarda görəcəksin.